Bugün aramızda yüzlərlə vətən müharibəsi əlili var. İlk baxışdan onlar bizdən fərqlənməsə də, onların bizlərə görə keçdiyi döyüş yolu, vətən üçün etdikləri xidmətə görə biz bir ömür onlara borcluyuq. Onlar vətənimiz, bizim qisasımız üçün vuruşmuş, canlarını ortaya qoymuşlardır. Belə vətən müharibəsi əlillərimizdən biri də Leytenant İbrahimov Kamran Çingizoğludur. Kamran 1995-ci il yanvar ayının 19-da Cəlilabad rayonunun Göytəpə qəsəbəsində anadan olmuşdur. 2002-ci ildə Vüqar Mürsəlov adına bir nömrəli tam orta məktəbdə təhsilinə başlayan Kamran, 2013-cü ildə təhsilini bitirir və həqiqi hərbi xidmətə yollanır. Mən hərbiyə olan marağım məktəb vaxtlarından idi və hər zaman deyirdim ki, mən bir hərbiçi olacağam və bunun arzusunda yaşayırdım. 2013-cü ildə əsgərliyə getdikdən sonra isə orada hərbiyə marağım daha da çoxaldı və belə qərara gəldim ki, əsgərimi bitirdikdən sonra isə sənədlərimi toplayıb yenidən Müdafiə Nazirliyinə göndərəcəm və elə də oldu. Hərbi xidməti bitirdikdən sonra sənədlərini Azərbaycan Respublikası Müdafiə Nazirliyinə göndərən Kamran, gizir hazırlıq kurslarını keçdikdən sonra yenidən ordu sıralarına qayıdır. Naxçıvan Muxtar Respublikasında xüsusi təyinatlı briqadada xüsusi təyinatlı qrup komandiri kimi xidmət göstərməyə başlayır. 2018-ci ildə günlük əməliyyatında iştirak edən Kamran xüsusilə seçilir. İkinci Qarabağ müharibəsində ön sıralarda vuruşan Kamran burada da öz döyüş əzmi ilə seçilir. Düşmən tərəfinin bizə hiləsi olacağını biz bilirdik və bir gün biz Naxçıvanda təlimdə olarkən eşitdik ki, müharibə başladı artıq, toplanış verildi, həmən dəqiqə bizə çıxış üçün komandası gəldi. Və biz silah-sursat hərbi şeyimizi götürdük və gözlədik. Təxminən 4-5 saat ərzində xəbərlərdə eşitdik ki, artıq Azərbaycanın bir neçə kəndi düşmən işğalından azad edilir. Biz 11 oktyabra qədər heç bir döyüşə cəlb edilmədik və artıq döyüşün getdiyini biz görərək bizdə artıq əsəblər gərginləşmişdi. Çünki biz döyüşə qoşulmurduq və istər-istəməz bizə də bu psixoloji təsir göstərirdi. Bəylik kürsüsündə asılan 3 rəngli bayrağı bir gün Qarabağda dalğalandıracağına söz verən Kamran həmin bayrağı Hadruz qəsəbəsinin ən yüksək zirvəsindən asır. Hadruz qəsəbəsində bizə tapşırıq verildi ki, bəs Vişqa deyilən bir yüksəklik var, həmin o Vişqa alınmalıdır ki, bizim texnikalar Hadruza giriş eləyə bilsin. Öz qrupumla birlikdə 2 qrup tərkibində biz o tapşırığı icra etdik və uğurla biz o tapşırığı yerinə yetirdik. Noyabrın 8-də Şuşa qalasında gedən döyüşlər zamanı yaralanan Kamran döyüş bölgəsindən təxliyə olunur. Noyabr ayının artıq 5-i biz Şuşaya daxil olduq və biz Şuşaya daxil olduğumuz zaman orada tapşırıqlar qoyuldu ki, digər dəstələr gələn ordunun qarşısını alsın, digər dəstələr isə içəridə əməliyyat yerinə yetirsin. Biz Şuşa qalasında gələn ordunun qarşısını alırdıq. Artıq o həddə çatmışdıq ki, ermənilərin, tankların biz avtomatla, RPK ilə, PK ilə biz qarşısını alırdıq. Və noyabr ayının 8-də artıq bizim digər qruplar Şuşa şəhərində parlament binasının üzərində Azərbaycan dövlət himnini səsləndirdik və azan verildi. Həmin müddət ərzində noyabr ayının 8-i səhər-səhər radələri idi və düşmənin bütün hava hücumunda müdafiə sistemləri işə düşdü. Aviasiyası olsun, artilleriyası olsun, tanklar, bütün güc vasitələrindən istifadə etdilər və həmin müddət ərzində noyabr ayının 8-də mən Şuşa qalasında yaralandım. Göstərdiyi qəhrəmanlıqlara görə Şuşanın, Xocavəndin azad olunmasına görə medalları, döyüşdə fərqlənməyə görə, şücaətə görə, vətən müharibəsi iştirakçısı medalları ilə təltif edilmişdir. Müalicəsini bitirdikdən sonra yenidən ordu sıralarına qayıdan Kamran 2022-ci ildə Gürcüstanda keçirilən Qafqaz Qartalı təlimlərində qrup komandiri kimi iştirak edir. Müharibə vaxtı aldığı yaralara görə dəfələrlə müalicə alsa da heç bir nəticə əldə edilməmiş və ordu sıralarından ehtiyata buraxılmışdır. Evlidir, 2 qız övladı var. Allah hər zaman bizim ölkəmizə qələbə hissi qazandırmağı nəsib etsin.